Azərbaycan ordusunun leytinantı həlak olub. Avqustun 9-u səhər saatlarında Azərbaycan ordusunun təlim və tədris mərkəzinin poligonunda keçirilən döyüş atışlı məşğələ zamanı bədbəxt hadisə baş verib. Müdafiə Nazirliyindən verilən məlumata görə hadisə zamanı leytinant Babayev İlqar Rüsətoğlu həlak olub. Hadisənin səbəbləri araşdırılır. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçunun ailə üzvlərinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir.